Salam əleyküm əziz babanlar, hər birinizi Xaçmazdan salamlayırıq. Burada bir də hal-hazırda qardaşlar mal qəbul edir. Deməli, Romanovkadır. Nazim, yaxına gəl. Gördüyünüz kimi, bağda çəkilişi eləmişdik Romanovkanın. Qısa saplar, kalibri iri olur. Qiyməti hal-hazırda 6 manatdır bu gilasın. Kalibrini bir dəqiqə ölçəcəm siz üçün. 30-a qoyaq. 30-31. Gördüyünüz kimi budur, qiyməti 6 manat hal-hazırda. Bunlar şoklanıb, hal-hazırda yığılıb. Gəl bura gövdəni göstərim sənə. Bax, gövdə. Gövdənin kalibri biraz balaca olur həmişə. 1-2 dənəsini götürdüm oradan. Çəkirsən, Nazim? Deməli, gövdənin kalibrini göstərirəm sizə. I-25. I-24-25. Gördüyünüz kimi. I-24-dən keçmir, I-25-dən keçir. I-24-25-dir gövdənin kalibri. Çox da gövdə iri kalibrili olmur, amma hər il balon ağacları gətirir də, yəni bunun gətirməsində bir problem olmur. Bax, gördüyünüz kimi bu cür paletdənir. Bunun bir paletində olur. Bunda neçə dənə? 120 dənə korzinka var bunda. Hərəsi 5 kilodan gəlir. Bu cür paletdənib, məsələn, bu Rusiya bazarlarına gedir. Keçən dəfə biz Dubai bazarlarında video çəkdik gördüyünüz kimi. Orada qablaşdırılmalarda 400 qram, 500 qram yığılıb elə satışa gedirdi. Orada mən belə palet şəklində mal bir yerdə tapmadım. Bütün soyucularını gezdik, tərcümə elətdirdik, nə inədik. Burada mı var? Bayaq hələ bayaqdan Nazimlə bir çox haldeyniklər gəzirik. Bizim daimi işlədiyimiz bu xaldeynikdir. İndi hələ kadını demirəm, gələcəyinə özlərindən icazə alıb deyərik. Romanovkanı göstərdim, bunu göstərdim. Bunun qiyməti gövdənin 4 manat 50 qəpik filan bu civarlarda gedir hal-hazırda. Orada sonra xurusal çal var, onu da çəkib göstərərik. Bir indi qardaşa yiyəsinə deyərik, çəkib göstərərik. Hər kəsə uğurlar olsun, əziz babanlar, sahibkarlar bu cür malı qəbul edir. Buradan orada gördüyünüz kimi yolur, satışa çıxır. Prosta əsas məsələ odur ki, təmiz mal yığmaq lazımdır. Yəni, bunun kimisə xoşu gəlsin, acığı gəlsin deyən yox, bizim də bağlarımız var, biz də yetişdiririk, yeri gəldə özümüz göndəririk. Önümüzdəki 5-6 gündə inşallah ki, Food City-dən siz üçün çəkilişlər eləyəcəm. Orada bu cür paletlər orada necə satılır, tırlarla necə gedir, necə satılır, olağa göstərəcəm sizə. Əsas məsələ malın təmiz yığmaqdır. Yəni, bu 1-2 partiya tırlarda çürük mal çıxdı, problemli mal çıxsa, orada Azərbaycan gilasının avtomatik adı düşür. Çünki bilirlər ki, Azərbaycan gilasında problemlidir, başlayırlar sənin malı daha çox yoxlamağa. Ona görə biraz diqqət yetirməliyik. Uzaq başı biz bir ildə nə qədər çürük yığa bilərsən ki, bir latokun içinə hər paletdə bir dənə korzinka qabağa düşkünən. Amma o bir korzinka ortaya düşsə, bütün malı çürütür. Yəni, düzdür, burada gilası şoklayırlar. Burada gördüyünüz kimi, bax. Gəl, Nazim, bax. Bax, gilas su içindədir. Gördüyünüz kimi su içindədir. Bu şoklayırlar, sonra xaldeynikə vurulur, soyudulur, sonra göndərilir. Bu yuxarı tərəflərdə də çox dolduranda belə əzgilər olur. Bunlar həmişə atırlar, yığırlar bir kənara. O çox dolduranda əziləndə olur. Ona görə malı ən çox da belə deyim sizə, əziz babalar, yetişdirməkdən də əlavə düzgün toplayıb, düzgün bazara çıxarmaq da əsas məsələlərdən biridir. İş gedir burada, indi orada işçi qardaşlar dayandırıblar işi. Mən yuğulmağın kəkənli filan sizə göstərmişəm necə olur. Sonra gedək o tərəfə, Nazim. İndi isə xurusal çalı göstərəcəm. Nazim, gəl yaxına sənə zəhmət. I-24. Kalibri çox da iri deyil bu malın. Bunun qiyməti indi dəqiq bilmirəm, amma belə 4 manatla filan 4.30-dan bu aralarda satılır hal-hazırda. Bu indi kalibri biraz balacadır. I-23 saatdir bu, I-24-dən keçir. Bu biraz balacadır. Burada palet tamam olsun deyərlər. Romanovkadır da bu. Bu Romanovkadan əl çəkə bilmirəm, deyəmə. Yerli sortların ən iri kalibirli olan sortlarındandır. Hə, 30-dur bu. 30 kalibir. Yerli sortların ən irisi olanı budur. Bax, qardaş. 29. Kalibri 29, 30. Baba arada olur. Qardaşdan üzvünü çəkmək, gəl bura. Yorulmayaq, görür. Bax, buradan yığılır, bu cür yığılır, göndərilir.
Şoklama buna deyirlər. O tərəfdən də çıxır. Gövdə sortudur. Bu yuğulandan sonra tam başa bir hal alır. Parıldamağı filan da əladır. Bazar olsun inşallah. Və bunu çək. Bu pirməcəni də oxşayır bir tərəfdən, amma belə xurussal aladır. Pirməcən deyil, pirməcən başqa cür olur. 26. Hə, 27-26 kalibir. Bu kalibir ölçənə də Davud qardaşa təşəkkürümü bildirəm. Davud qardaş təşkilli. Prosu bunu biraz da yaxşısına alacağım inşallah. Allah amanda gələn videolarda görüşənək. Videoları da bəyənib başqa qardaşlara göndərin. Onları da görüb xeyir götürsünlər. Belə deyim, öyrənsinlər. Mən sortları tanıtımlayın, deyirəm sizə. Yəni, siz də bağlar çalırsınız, yetişdirirsiniz. Birbaşa bazarın potensialını göstərirəm ki, sizə nəyə çox üstünlük verirlər. Bir dəqiqə, kurussal çalar çox da üstünlük vermirlər. Düzdür, satışdır, pis deyil, yaxşıdır, satdır, getdi. Amma əsas bir dəqiqə gövdə axtarırlar. Romanovka 6 manatdır. Qalanlarını çəkib göstərəcək. Allah amanda görüşəndir.